Siz Ali Ramiz kardeşimizin sözünü doğrudan da səmimi sayın. Bayağı Faris benim hakkında güzel sözler dedi. Yani en ona bariz nümuna odur ki, yani burada ikinci elə bir qüvvəli səsə malik olan bir adam ola bilməz ki, tək mikrofonsuz səsi ilə bu boyda məclisi ram eləsin. Faris məclisindən bu ki, bariz doğrudan elə Yaşarın məclisində hər şey yerində olduğu kimi, məclisin tamadası da yerində deyil. Ben de öz adımdan bu güzel meclisi, güzel aparıcısına teşekkür ediyorum. Faris benim çok sağ olun. Hem de Faris benim özel bilirsiniz ki, yaxşı yazar deyil, kaleminden güzel şiirler çıkır. Onun boradgahı, bizim bu güzel boradgahı ve şahsen bugünkü bu boradgah kafesinin adıyla yazılmış boradgah bir şiiri var. Yani biz onu hamımız burada oturanlar eşitmişik, toylarda çok seslendirmişik biz həmin mahnını. Həmin o sözler, yani o kadar lezzetli yazılmışdı ki... Ola bilər, o fikrim de yoktu orada. Yani onu ben için üzülü sayım çünkü o toyların uzun aksadığı yerde saklamak mümkün değil. İlk tane olsa güncel. Yani ben onu demek istedim ki, o sözler o kadar benim için lezzetli oldu ki, ben mesela çok tesadüf musiqi tertip edilen adam, yani bestekar diyorum. Yani ben təbə geldim, həvəsi geldim, həmin o sözlere musiqi bəstələdim və indi həmin mahnıyı özünün bir çox bərəkli şahını tapıb. Nizaza versəydiniz, bu Boradgahın oğlu, Boradgahın kafesində məclis edirik, əksər Boradgahın oğulları yığılıb və o Boradgah mahnısını mən bu məclisdə ifa edərdim. Şöhretim tutumluyum bütün cihanı. Şöhretim tutumluyum bütün cihanı. Dolansam seninle yok olur kederim ahı, ey benim sevgili boradgahım. Neler yitirmeyim bu torpak neler, neler yitirmeyim bu torpak neler.
Eğer biz buraya gelmeye tüncemi 5-6 kilometre yol getirmiş ise bundan daha çok 300 kilometre getirip yaşarım bu şad gününe, ad gününe gelen yoldaşlarımız var. Onun kohumları burada iştirak edir. Bir, dayılar çok ister bacı oğlunu. Yaşarım bayisi oğlu bu meclistedir. Ramana'dan gelip bayağı geyittiler ki Yaşar'ın ana ata yurdundan gelip, doğma torpağlardan gelip, ilk kadem açtığı torpağdan gelip, onun tebrikini eşidek, bu ata yurdunun ağabey havasını bu sözde duyar. Onun sözünde, söhbetinde, tebrikinde. Buyur kardeş. Allah, o mikrofonla daha şey yapalım. Hörmətli qonaqlar, yoldaşlar, qohumlar, qardaşlar. Bu günləri Yaşar müəllimin 60 illiyini qeyd edirik. Çox şadır ki, bu xoş xəbəri eşidən kimi inanırsınız ki, nə adə, necə deyərlər? Belə nə deyim sənədə, indi? Xoş qədəmlərlə gəlmişik Bakıdan. Oyun olsun ki,
70 illiyə gəlir. 80-ə gəlir, 90-ə gəlir, 100-ə gəlir, 110-ə gəlir, 120-yə daimi illə illə də gəlir. İndi bir bağlıca, bir bağlıca, bir iki dəqiqə mənə bir bağlıca söz versəydiniz. Mən istəyərdim ki, bu sözü deyərim, demək lazımdır. Ona görə ki, indi bilmirəm, indi bu qohumlardır, tanışlardır, burada ya sənə üçün əzizdir, əyib yox. Hamı sənə üçün əzizdir. Bakıda iki qardaş, bir bacı eşidim məni. Burada da iki qardaş, iki bacı, bir qardaş. Allah hamımızı mehriban eləsin. Hamısı da sağdır. Gəlin, onları elə eşidək, elə edin, duyaq. Elə necə deyim sənə, necə təsəvvür eləyik ki, ya? Onlar bir bağlıca bir-birinə mehribansız olsun ki, onlar da bir hiss eləsinlər ki, hala bizim də qardaşımız var. Gələk də, ya biz də buradan gedək də, nə olar? Gəldirəm ki, Allah mehribansılıq bu Bardiya kəndində, şəhərində deyərəm, ya kəndində deyərəm, nə bilim var, necə başa düşür. Sənin üçün, necə? Qəsəbə, Pasoqo. Pasoqo da yoxsa, dəndir. Aysa. Qəsəbədə böyümüsən, sən də indi necə deyərlər, əziyyətli olub. O, 44-dən bu yana necə deyərlər, eşitmişəm də indi də indi. Gəlib gedmiş idi. Allah bu Bardiya kənd cəmatının, tanışının, qovumu, qədəşi sənin üstündə bəs əsiyyə eləməsin ki. Ona görə ki, sən burada boya başa sapmısan. Gəldirəm, gəl. Oğlumu töyünə gəlmişdir. Ramalanı gəl şey eləmişdir, nə də oldu. Yada salmışdır, gəl atın. Sen de Bakılısan, ben de Bakılıyam. Ama milliyet lazımdır. Diyorsun ki, bu böyle şeydi ki, ne olsun milliyetinden aslı olmayan insandı da ne olayım, burada yaşım var, ben gelip o yanda yaşayacağım. Ama kaldı ki, genelde de iki bazıyı bir kardeş, iki bazıyı bir kardeş oradasın. Allah canımızı sağ olasın. Oyun olsun ki, nəvə nəsilənin toyunu görəsən, onlar da atasının 60 illiyini, 70 illiyini keçirsinlər. Mən istəyərdim ki, bir nəfər də burada yoxdur, əyvi yox, nə olar, indi işdə, Fürdün müəllim hamısı tanıyır da, indi Bordiya, necə deyərlər, kəndi tanıyır, Zövlə kəndi tanıyır. Onun da indi gəlmək istəyirdi, mən demiş gələcəm, onun da işin yerini dəyişməyinə görə, əlisə bir bağlısı indi şey demişə, dəyişiliyə oldu, gələ bilmədi. Ha, onun da, əlisa, o da Pamir müəllimin boyunda, əlisa. Xaş eləyədik, bu badələri xaş eləyədik. İki bacı bir qardaş, iki bacı bir qardaş, qoyun qardaş, sonra Bardiya cəmaati necə sən istəyib bura gəliblər. Sonra Bakıdan qonaqlar da gəliblər. Onların sağlığına. Allah sənə can sağlığı versin. Sən 70 illiyi gəlib burada eləyək. Bundan da yaxşı olsun. Pis də öyrədir, gəldirəndə. İndi ola bilər, bəşəmdə elə adam var ki, gələ bilməyir, bəşəmdə o adamlar da gələcək. İndi xahiş edərdim ki, bu müğənni, nə bilim, haradır indi? Ya o, Hümbət müəllim bilirəm, mən ona söz vermişdim ki, bir dənə Bakılı balası, sonra bir dənə Bardiya mahnısını xahiş edər. Amma bu şərdən ki, yaşan mən oynayacağım da, yaşan da. Ha, neysə ki, xahiş edirəm, dərdim. Ha, başım, güldən. Ha, xahiş edirəm, dedin deyəm, dərdim. Çox sağ ol. Sıfır yüzü şu
insanlarda kulak asmak medeniyetinden büyük medeniyet yoktu. Birbirini dinlemekten medeniyetinden büyük medeniyet yok. Ümidini göğe biçim bu ülke. Kananı ile kanmayanı bilinmiş. Ahıl cahıl birbirine karışır. Yananı ile yanmayanı bilinmiş. Karga kartallardan adlayır başa. Helenler baş eğir o bedzat kuşa. Nece ağışmasın yanmasın meşe bülbülüyle saksağanı bilinmiş. Kuzu cesaretten ders verir şire. Çepiş, nerildemek öğretir nere. Dırmaşmak isteyir çoku minbere. Lotusu ile rozakanı bilinmiş. Hak savaşı dönüp alışverişe. Hadi. Kası, süt, mat kalındır bu işe. Osman. Aman Allah, dövüşe bak dövüşe. Sakkını ile kahramanı bilinmir. Evet, evet. Yan ay şahmar karanlıklar yarılmır. Alan kimdi, satan kimdi sorulmur. Bakıcımız hal açmaktan yorulmur. Düz sözüyle ağ yalanı bilinmir. Evet. Şimdi böyle bir dünyada yaşıyoruz biz. Şabar şimdi galiba. Ha? Sağ kalın. Boş adam, ben boş adam soruşum. Şamar bizim şairdi, Şamar El Ekberzade. Bundan da güzel şair şehirler var. Ben bir yaşlı ben çok nazar dedim ki sen şehri sanatı bu cür kıymetlendirirsen ben bir konu. Ben şey diyeyim. Şamar olsun. Şamar yatırım olsun. Değerli dostlar, burada öyle bir oğlan iştirak edeyim ki ben bayağıdan öyle söz veremden diyelim ki doğrudan bizim kendimizi ona göre göderecektik ki burada zamanlarımız böyüğü, kişiyi, sözü, söhbeti kıymetlendirmeyi bacarırlar. Şimdi bir iki tane etrafı hala ehli olmayanla bütün kendi unvanına o pis sözleri demek olmaz. Bizim kendimizin özünün güzel hususiyetleri var. Ona göre insanları güzeldi, adamları güzeldi, cavanları güzeldi. Böyle güzel olanlardan biri de Fehreddin. Büyük söz ustası. Şehir sanat vurgunu. Güzel meclisler yaparız. Allah. O sözlüsün. Hamzı teyzeye bilesin. Amin. Ve öyle gelir ki hem oğum kimi, hem konşu kimi, hem şahit kimi beni eşitleyecek, söz diyecek. Ve bundan sonra kitba alacak, benim emeğimi yüngülleştirecek. Bu vakte kadar bana lazım, mavi lazım da öyle diyesem bundan sonra kutana ayakın lazım olacak. Kardeş seni ha. Kocalı bana şeydi. Bak bak gördün. Kocalı bana şeydi. Yok hala, sen ne demez şiir kocalı, bilen ki makamda şiirle şiir kocalı. Ne de öyle anlaşmasın sözcüsü. Ha. Ha. Otursa da şiir diyor. Hazır. Rukiye, Rukiye. Hamımızın sevimlisi, Yaşar müəllimin 60 ilinin tamam olması var. Yaşar'ın en güzel xüsusiyyəti odur ki, Yaşar'ın heç vaxtı dostu olmayıb, Yaşar çoxlarının dostu olur. Ona göre ki, bu məclisdə oturanların hamısının Turdovoy köşkəsinə baxsın, mən deyərəm ki, ancaq Yaşar 60 il ömrünün 4-dən 3 hissəsini bir sənətə sərf edib. Elə şəxsən mənim özümü 25 dənə şeir dəyişmişim. Bu da onun sənətə vurğunluğundan, sənətə bağlılığındandır. Əlbəttə Fariz müəllim kimi, hələ mən Fariz müəllimdən qabaq istəyirəm ki, bizim müəllimlərimiz, heç onların yanında söz danışmaq mənəsinin əsl həqiqəti çox çətindir. Çünki Cavanşir müəllim kimi, Sanan müəllim kimi, Nəriman müəllim kimi bizim dahilərimiz, hansı ki biz danışmağı da onlardan öyrətmişik, məclis aparmağı da, özümüzü aparmağı da və Fariz müəllimin qeyd elədiyi kimi, İnsanın ən gözəl mədəniyyəti, onun üçün şəxsiyyətindən asılı olmaraq kiminsə danışanda ona qulaq asmağı, bacarmağıdır. Ən gözəl mədəniyyət budur. Allah-u Teala isə yeryüzündə sənətlərin ən alisin, ən yüksəyin, yeryüzündə milyonlarla sənətlər var. Ta hüquqşünas, xirurguna kimi. Bu sənətlərin hamısının alisi
danışmağı bacaranı qoyur. Kim əgər gözəl natiqdirsə, danışmağı bacarırsa, deməli sənətlərin ən alisi odur. O da əlbəttə başı Fariz müəllimə qismət olub, bu ana bətnindən gəlib ona. Belə şeyləri sonradan öyrənmirlər. Əlbəttə bunda onun müəllimlərinin əməyi var. Elə Cavanşir müəllimlə elə mən də oturub deyirsəm, mən də belə danışaram. Qəhrəman bu elə danışır ki, mənim bacanağım bir-bir kimi. İndi bütün bu günləri mən görürəm ki, məclisdə iştirak edənlərin əksəriyyəti müəllimlərdir. Müəllim sənəti sənətlərin alisidir. Odur ki, vəbşi belə məclisdə danışmaq mənə üçün çox çətindir. Həm də mənim əziz qonumum Fariz müəllim mənə laf məclisini axırına saxlayır. İndi mən gərək hamısının danışıqlarından bir balaca da olsa sitat gətirəm. Həm də mənim danışmağa biraz meydanım var da. Məclisin əvvəli deyir, axırıdır. Laf elə bizim Cavanşir qardaşımız günləri ədalət üzrələ tanış elədi məni. Bizim kürəkənimizlə. O bu sənət əsərini bura təqdim edəndə dedi ki, o 60 illiyi oradan götürür. Əslində gətirir məclisdə. Burasından görünür ki, bu məclisdə Yaşara tay olan heç adamla görmürəm, hamı cavanlardır. Deməli, Yaşara 60 yaş vermək, kim deyirsə içəri, bir xam adam olsa, deyir, uşaq da oturur burada. Deməli, 60 yaş vermək olmaz. O da onu oradan gizlət. Deməli, Yaşarın burada həm körpəliyi, həm onun cavanlığı, həm də qocalığı. Körpəliyi bizim ömrümüzün əlifbasıdır. Dan qızartısı səhərin, məhəbbətin əlifbası baxışlar da onu dəyir. Biz baxanda həmişə vurulur ki, məsələ, sevirik. Deməli, Yaşarın burada həm körpəliyi, həm cavanlığı, həm də onun indiki ahil vaxtı. Allah Tala yer üzündə bütün bəndələrin yaradandı, heç kəsdən heç nə əsirgəməyir. Onların hamısına hökmranlıq verib, ali mənsəb sahibi edib. Hökmən deyil ki, kimsə yavşı dövləti idarə eləsin. O cümlədən Yaşara da elə bir dövləti verib idarə eləmək ki, Pamir, xayiş edirəm, sakit olasın, özü aparanmışsın. Gələm, çıxarsın. Çıx buradan. Yaşar çox gözəl ailə başçısıdır. Deməli, burada oturan bütün bizim yaşlı nəslimiz, hamısı öz evində, necə onu loru bizləsik, bir dənə ailənin prezidentidir. O cümlədən Yaşar da bir dənə ailənin hökmranıdır. Yaşar gözəl evladlar böyüdüblər. Allah onların canını salamat eləsin. Qız kimi ismətli, ədəb ərkanlı. Yaşarla bizim dostluğumuz hələ 59-cu ildə, onda mənim 9 yaşım vardı. O vaxtdan mən onu tanıyırdım, Yaşarı. 59-cu ildə onun çəkdiyi şəkillər də əlavə var bizdə, saxlamışıq. Necə maşın körpüdən çıxanda, onun indiki onları da görürük, altı görsənir. Necə içərdən spidometri görsənir, elə. Əgər bir dənə çətin könü olanda, Yaşar o vaxtı mənə demişdi ki, Yapon könüləri həddindən artıq diqqət tələb edir. Onlara baxanda, kimsə səni söhbətə küsə, könüğa baxsın, könüğünü başa düşməzsən. Əgər bir dənə könü olanda, hələ o vaxtı mən rus dilini bilmirdim. Yaşar mənə çağırdırardı, biz həmin könünü orada diskusiya edərdik. Mən orta məktəbi qutarandan sonra 66-cı ildə bu ədalat dedi ki, kimdir ədalat? Mən istəyirəm ki, Yaşarın bilim harada doğulur, Yaşar harada böyüyür. Ədalatla getdik biz Romaniya, onda getdik Manavgilə. Bayaqları mən dedim, Yaşarın qardaşı Manavgilə. Sonra getdik Yaşarın bacısı gilə. O da məsid vardı gələk ki, ağ rəngdə məsid vardı, getdik ona. O bizim uşaq xulyamızdı, uşaq təsəvvüründə qalanlardı. Bütün bunları mən Yaşarı, olan mənə ola qarşı olan məhəbbətindən, istəyimdən, aramızda olan yaş fərqinin olmasından irəli gəlməyən bir təzahürdür ki, mən onu istədim, tanıyam, görəm bu kimdir. Bu adam Boradədə doğulmayıb, bütün ömrü boyu, bütün həyatın Rus-Dimişkə, Pasifikşə, Telibancı Boradiyyə, ömründə Bakıdə olmayıb, Bakıdə olsa da, indi bəyaqların onun bacısı olub, Bakılı manısını çatırdı. İndi ədalatdan öyrəndim ki, Yaşar Bakıya gedib, dedi, bu 10 illik idi, 2 dəfə gedib. Sən demə gedirmiş bu yaxınlardan. Həncə Yaşarın doğulduğu torpaq ki vardı, onu ondan qabaq mən gedirdim. Allah ona həmişə xeyir işləri qismət eləsin getməyə. Odur ki, Fariz müəllim. Mən şəxsən, sən mənim müəllimim olmamısan,
Sen böyle başım Allah sana vergi verir, kısmet buyurur. Burada kısmet, burada vergi. Sen öz mellimimden dostu verime şerefine nail olursun. Ben elbette canşı mellim sizin alanına oturdum ondan. Ben de böyle varım oturdum. Bu özü de böyle vergi, özü de böyle kısmet. Ben şahsen senin senatın ha. Yani sen burada olsaydın istemiyorum ben şu olayın da karşıya. Çünkü ben senin danışık kabiliyetim, senin nakik kuruyum. Neyle gerek ki biz orta mektep üzerinde bir yere sergimiz böyle olmayıp bir yerde yok, böyümüşüz. Mazayla bulmuşsunuz değil mi? Demek istiyorum ki bu Allah bir istiyor benim sana. O da ben istiyorum ki sana bir tane hoşbahtlık gelebilmiştim ki sen azad ol. Sen ne istiyordun diyebiliyordun. Her ne diyebiliyordun. Özde her şairin öz sesinde dinleyi bacarsan bu da bir Allah ve istiyor kabiliyettir. Sen şehri diyende, ben senin farkı yoktu. Sen şehri değil, onun demeyi başım, intonasyasında. Ben derim o Mehmet Araz'ındır, Bekhter Vahabzadan'ındır, ya Famil Mehdi'nindir, ya da bizim Haloğlu'nun dayısı Şahmar'ı Elekberzadan'dır. Odur ki ben isterdim ki, ben bayağıları... Yaşar'ın, deyirəm ki, Yaşar benim hem dostum olur. Allah Teala yer üzerinde her şeyi cüt yaradıb, özünden başka. Çünkü o dərk edilməzdir, təkdir. Görürsən, elə adamlarımız var yer üzündə, onlara ilahi qubba var onlarda. Necə bayaları Fariz müəllimi dediyi şehirlərdən də, deyir o falsı, yalanı da, düzü də qatışdırır bir-birinə. Elə adamlar var əsliyyətdə. Görürsən, onların danışıqlarında hikmət var. Görürsən, elə şeylər danışırlar ki, əsliyyətdə o bizim ağlımıza batır. Fəlsəfədə var ki, inkarın inkar qanunu. Ağlımıza batır, gerçək olan şey. Ancaq olmuş şey, o bizim başımıza girmir. O gerçəkdir. İndi mən istərdim ki, Yaşarın, düzdür ha, Yaşar ana nəvazışı görməyib, ata qayıbçı görməyib. Biz bunların hamısını görmüşük, azdan çoxdan da olsa. Mən gene deyəcəm bir söz, mən hərdən deyirəm ki, Farizin çörəyi həmişə olacaq. Misal göstərim onu. Ona görə yox ki, mənə qovumumdur. Ona görə ki, onu yaxşı tanıyıram. Deyirəm ki, o həmişə ata, anası ölənə kimi, qəbir ayağına kimi